Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz qəssablar bazarda turşu və ya qurulmuş meyvə satanların vergini necə ödəməlidir? Sualına cavabla bağlıdır. Və ekranda da görürsünüz, burada əsas məqsəd nədən ibarətdir? Təbii formadan digər formaya keçidlə bağlıdır. Əgər misalda da qeyd olunub, kəndli buğanı bəsləyib, bazarda satdığı zaman o vergidən azaddır. Yəni, ilkin formada necə varsa elə qaldığından o vergidən azad olunur. Ancaq ilkin formadan digər formaya keçərsə, yəni kəsilib bazara çıxarsa, o artıq emal sayılır və vergiyə cəlb olunur. Eləcə də konservləşdirərsə, yəni kəndli buğanı kəsib konservləşdirilmiş halda bazara çıxararsa, o halda da vergiyə cəlb olunur. Eləcə də ağacdan yığdığı meyvəni qurudarsa və ya turşuya çevirərsə, o halda ilkin formadan, yəni ağacda olan meyvə öz təbii formasını dəyişdiyindən artıq vergiyə cəlb olunur. Bu, digər kənd təsərrüfatı məhsullarına da aiddir. Yəni, burada əsas məqsəd ilkin vəziyyətdən digər vəziyyətə keçməsi ilə bağlıdır. Yəni, təbii formanın dəyişməsi ilə bağlıdır. Ekranda da görürsünüz. Burada isə vergiyə hansı formada cəlb olunur? Onun misalla izahıdır. Və qəssab satdığı ətdən 1000 manat gəlir əldə edib. Bu halda 2% miqdarında vergiyə cəlb olunur. Bu nə ilə bağlıdır? Ekranda da görürsünüz. Nazirlər Kabinetinin 21 dekabr 2018-ci il tarixli 556 nömrəli qərarı var və həmin qərarda normalar əks olunub. Mikro, kiçik, orta və iri sahibkarlıq subyektləri üzrə bölüşdürmələr var. Bizim qeyd etdiyimiz məsələ kiçik sahibkar, daha doğrusu mikro sahibkarlığa aid olduğundan bu halda o sadələşmiş vergiyə cəlb olunacaq, amma misalda da görürsünüz, əgər mikro sahibkar sadələşmiş vergidən imtina edərək gəlir vergisinin çoxunda durmaq istəyirsə, o halda onun satdığı mala 75% güzəşt tətbiq olunacaq və sonra 20% gəlir vergisi tutulacaq. Burada əsas məqsəd nədir? Burada 75% güzəşt deyil, həm də burada xərclər nəzərə alınır. Sadələşmiş vergidə ümumi məbləğ vergiyə cəlb olunur, amma gəlir vergisində isə, yəni mikro sahibkarlıq subyektinə aid olan hissədə isə 75% güzəştdən əlavə olaraq şəxsin əgər məhsulu gətirməyə xərc çəkilsə, məsəl üçün nəqliyyat xərci çəkilsə, o halda həmin nəqliyyat xərci onun əldə etdiyi gəlirdən çıxılır və bu halda 75% güzəşt tətbiq olunaraq yerdə qalan məbləğ vergiyə cəlb olunur. Ekranda da bunun misalla izah olunub. Gördüyünüz kimi bu formada vergiyə cəlb olunacaq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, qalın.